Rəhmətə gedən qardaşına dəbdəbəli yas verdi. Mərhum 2 gün sonra dirildi. İndi yas verən insan qardaşından yasa xərclənən pulu tələb edir. Qardaşı isə boyun qaçırır. Xanım, ayın 4-ü saat 14 radələrində mənim qardaşım rəhmətə getdi. Mən də ayın 5-i ottido, dobru yas verdim. Üstündə nə bilim ananası, bananı, hər şey var idi. Yəni yox sözü yox idi. Başa düşdün necə? Sushisinə kimi vermişdim mən orada. Bu neysə, ayın 6-sı bu xortladı gəldi. İndi Allahın işidə nə deyək, neyək? Mən buna dedim ki, bəs bunda ətrafı ajyaqdır, başa düşdün necə? Dedim ki, bəs pul yığaram, heç olmasa yasa cibimə də. Kim gəlirdi qardaş? Mənə bəs qardaşımın borcu var idi, ondan silərsən. Mənə qardaşımın borcu var idi, ondan silərsən. Nə qədər borc silmək olar? Qalmadı cibimdə pul. Buna dedim ki, mən pulumu qaytardım, mən yasda o boyda pul xərcləmişəm. Deyir ki, ağarım ki, eləməzdin yaz. Necə verməzdin yaz? Ay kişi, necə verməzdin? Sən işte bir şey ver danışımda. Sənə kim deyir avokado ver? Yasda xanım avokado verirlər, qurban, sushi verir. Özdə hamısından seçdi, Kaliforniyasından, o birisindən, bu birisindən. Yasda harda görülüb? Ananas görülüb yasda, banan görülüb yasda. Niyə verirsən? Dedim, mən indi qardaşımı çox istəyirəm də, ona görə vermək istədim də. Xortyan adam sizsiz, həmişə evinizdə, işinizdə. Bəs siz niyə kəfəndəsiz? Ay, hələ kəfən də mənim deyil, xanım. Yanımdakı meyitdən götürmüşəm. Yazıq lümbələm lüt qalıb orada məni gözləyir. Gəldim evə paltar, gördüm bütün paltarlarımı ya. Bir dənə paltar tapmadım. Mənim pulum var sənə qaytarmağa. Xanım, mən sağ ikən mənim bütün borclarım qalıb, onları qaytaranmamışam. Mən pulu nətər qaytarım? Sən borclarını mən bağladım da elə bir. Gəldə yasda dedilər ki, qardaşın borcu sil, qardaşın borcu sil, qardaşım. Mən də dedim, indi qardaşım da istədim ki, bir ürəkdən babat bir dənə yas verim də. Vermişəm də qardaş, indi xortlayıbsan da mənim pulumu qaytar. Mən bilmirəm. Nə keçmişik? Ha qardaş, ölmüşdüm də, mahnıya qulaq asırdın. Yolun düşsə bu dünyaya bir də gəl, ağlayırdın. Gəlmişəm də, gəlmişəm, qoy da yaşayım. Xarici gəmiləri Hörmüz boğazından keçirmək adı ilə 12 dövlətdən dərəduzluq yolu ilə pul alan Beyləqan sakini saxlanılıb. Pul verən dövlətlər pulunu istəyir, gəmilər isə hələ də boğazdadır. Hello my friend, my name is Jack. Samuyamya, Bizim 8 tankerimiz orada qalmışdı. Çıxara bilmirdik. Çerez bir nəfər tapdıq. Dedi, Yeznəmin əli girir. 2 dəfə 6000 pul aldı bizdən. Üstündən bir həftə keçdi, yığdıq ki, bəs nə oldu? Telefonu açmadı. Come to Dubai. Bonjour madam. Je m'appelle Ali. Bizim də 3 gəmimiz qalıb orada. Dedi, Yeznəmin əli girir. Bir zəngi ilə boğazı açdıra bilər. Açığı Yeznə sözünü eşidəndə elə bildik. Hansısa təşkilatdır. Sən demə qohum deməkmiş. 17800 pul alıb bizdən. Bir dənə də gəmi keçirməyib. Telefonları bağlayıb yoxa çıxıb. Ça va bien. Romi... Sizi necə inandırdı bəs buna? I am crazy boy. Bizə dedi ki, yaxşı əlaqələrim var, narahat olmayın. Bir də bir söz dedi, qəribə söz idi, yadıma sala bilmirəm. Hə, tapdım. Dedi ki, narahat olmayın, özüm şey eləyəcəm. Özüm şey eləyəcəm, I don't understand that. Je porte pas tout civien. Şeyləyəcəm nədir bilmədik. Bu şeyləyəcəm sözünü mənə də demişdi. Mənasını mən də bilmədim. Amma adama güvən verir bu söz niyəsə. San Sebastiano. Üç il sonra gedəcəyi toya indidən paltar axtaran xanımın həyat yoldaşı üsyan etdi. 2 şifaner paltarı olsa da deyir ki, geyinməyə heç nəyim yoxdur. Xanım, mən artıq söz tapa bilmirəm, mən bilmirəm fikrimi, dərdimi, çarəmi kimdən tapım, kimdən öyrənim. Bax, padurqası təzə oğlanla tanış olur. Hələ bunlar sizdi, bizdirlər. Bir-birlərinə sizlə danışırlar. Bu mənə qıçın diriyib ki, mən pul ver, gedim özümə paltar alım, padurqam təzə oğlanla tanış olur. Ay, qoy belə bunlar bir tam təmiz qoy tanış olmayıblar, qoy bir olsunlar da. Xanım, 8 ildir mən bağışlayın. Eyni tumuşu geyinirəm. Fikir verir, başa düşürəm nə deməkdir bu? Eyni tumuşu geyinirəm, yuyuram, quruduram, geyinirəm. Bu ipdə olduğu üçün mən çölə çıxmıram. Fikirləş, elə bir şeydir. Dünən oturub, əqqabımla oturub dərdləşmişəm ki, qadan alım, bax bu ayda məni yola ver, zırılma. Sən ol vururam, dəyişəcəm səni. Səni qoyacam, geyinməyəcəm da. Xanım, ağlayır, niyə ağlayır bilinmir bax. xanım, ağlamayın. Burada bu qədər paltar var. Yəni sizin geyməyə heç nəyiniz yoxdur. Yoxdur, deyir yoxdur. Bax. Siz zarafat edirsiniz. Siz burada paltar görürsünüz, siz.
Burada paltar yoxdur. Mən bu paltarların hamısını bir dəfə toya geyinmişəm. İkinci dəfə öləm də geyinmərəm mən bu paltarları. Siz nə danışırsınız, Xanım özdə bir dənə sayt görmüşəm. Orada babat endirimlər var da paltarlara. Xanım, o- Pul vermiş ki, gedim alım. Hanım, o sayt çıxardan var ha, zət bazatına nəhlət olsun. Bax, buradan özünüzə deyirəm ha, zət bazatına nəhlət olsun. Bütün günü girir, bax, ağzına gələn sifat, bütün pullarım mənim o şifanerlə o saytlardadır. Kuryer, bizim evə gəlib getməkdə mənim xalam qızını aldı. Fikirləş, o qədər gəldi kuryer bizə getdi, əzbərə bilir. Soruş kuryerdən ki, ay kuryer, yumurta hardadır, getsin, tapsın, çıxasın, getsin, versin. Bax, mən ölüm mən dəliliyəm, yoxdur paltarım. Sən məni başa düşmüsən? Açığı mən də bir qadın olaraq etiraf etmək istəyirəm ki, bu xanımın geyinməyə heç nəyi yoxdur. Ay xanım, dəli olmusunuz siz? Mən sizi çağırmışam, gələsiz bunu işıqlandırasınız, çəkəsiniz bir, mənim bir dərdimə bir çarə tapılsın, nətər yanı yoxdur? Siz də dedakşeli getirsiniz mənə, bura sıxın, niyə sıxırsınız mənə? Necə mən dəli eləyirəm bu? Deyirəm ki, yoxdur da paltar, yoxdur. Mənim padruqam 3 ildən sonra toyudur. Mən oturub fikirləşirəm ki, mən onu nə giyinəcəm? Mən tapa bilmirəm paltar. Ay qız, eşidirsən məni? Qoy onlar bir tanış olsunlar da, qurban olum sənə. Bax, onlar hələ sizdə, bizdədirlər. Qoy ola bilər bir Instagramda danışsınlar, sonra keçsinlər WhatsApp-a, WhatsApp-da danışsınlar. Sonra qız qohum uşağı, balaca bir uşağın şəklini açsın, oğlan yalandan bassın ki, ay Allah, nə şirindir. Sonra getsinlər bu Targovda divarda velosiped olan yerlərdə kofe etsinlər. Ay qoy bir, bir yüngül bir mazaqlaşdı. Hələ bilinmir bunun axırı nə olacaq. Bax, nə deyim birdən onu? Yoxdur, bu başa düşmür məni. Mən deyirəm ki, 3 ildən sonra toyudur, mən nə giyinəcəm? Aynurun toyuydu bu yaxınlarda, elə bir dənə Tigrovu donum var idi şifanerdə. Giyindim o elə belə baxım görüm necədir. O da kökəlmişəm deyə biraz əynimə pis oldu, qoydum o şifanerə. Nə olsun ki, o da giyinmiş sayılır. Nə olsun ki, mən onu toya giyinməmişəm, o da giyinilmiş sayılır. Ala, bax, içində nə zibili var ala. Ala, get rəddonla alırsan ala, mən gedirəm damla oynamağa, rəddon. Rəddon gözümün qabağından. Adının çəkilməyini istəməyən vəzifəli şəxs vətəndaşın bütün əməliyyat xərclərini öz üzərinə götürdü. İnsanlıq adına böyük hadisə eşidənləri göz yaşına qərq elədi. Mən tanıyanlar bilir ki, mən çox həssas insanam. Mən belə şeylər görəndə pis oluram. Belə şey dediyim indi şey kimi də, yəni yardıma ehtiyacı olan insanlar görəndə mən çox pis oluram. Mən də gördüm ki, Ayla balamın, Ayla xanımın yardıma ehtiyacı var, köməyə ehtiyacı var, əməliyyat olunmalıdır. Mən də dərhal o saat ürəyim kövrəldi. Sırazu çağırdım köməkçimi ki, dərhal bu işlə maraqlanılsın, Ayla xanıma əməliyyat olunsun. Ayla xanımın nə xəstəliyi var idi ki? Valla indi xəstəlik deyəndə ki, xəstəliyi yox idi. Prosto bir-iki yeri var idi ki, orada plastik əməliyyat olunmalı idi. Mən də onu özüm qarşıladım ki, belə də Ayla xanım öz gözəl bədəninə qovuşdu. Nafiq müəllimə nə qədər təşəkkür eləsəm azdır. Bu cür yaxşı insanlar çox olmalıdır. Dodaq dolğuma kimi elətdirdi. Valla xanım, bilirsiniz, bu xeyirxah iş görmək mənim həyat amalımda istər-istəməz. Bakıda elə gözəl binalar var ki, bu xeyirxah insanlar, sağ olsunlar, şəxsiyyətli insanlar vaxtilə tikdiribdi. Mən də düşündüm ki, mən də gələcək nəsil üçün nəsə bir buraxım. Ayla xanımın plastik əməliyyatını elətdirdim ki, gələcək nəsil Ayla xanıma baxanda desin ki, halal olsun Nafiq müəllim necə xeyirxah işlər görübdür. Nafiq müəllim indiyə qədər bir çox xeyirxah əməllərə, işlərə imza atmışdır. Məsəl üçün, bu yaxınlarda bir imkansız ailənin birinə Kalenvagen bağışladı. Düzdür, həmin imkansız ailənin üzvü Lilay xanım Nafiq müəllimin adını çəkdi, amma Nafiq müəllim adının çəkilməsini Kakabariça istəmirdi. Təkcə bu 235 nəfər ehtiyacı olan şəxsi Instagramda mavi tıkla təmin eləmişəm.